Salam əziz dostlar. Bilirsiniz ki, mən ingilis dilini öyrənməsində sizə izah etdiyim əsas prinsiplərdən biri haqqında həmişə çox dururam və bu mənim əslində ən sevimli qaydamdır belə deyək. Təkrarçılıq. Çünki mən inanıram ki, dil təkrarlanmasa, kifayət qədər təkrarlanmasa, istədiyin nəticəni ala bilməyəcəksiniz. Amma bir digər videomda mən sizə detallı şəkildə təkrarlamaq hansı proseslərdən keçir, onu izah etmişdim xatırlayırsınızsa. Lakin orada da bəzi məqamlar gördüyüm qədər bir qədər qaranlıq qalmışdı dostlarımıza. İstəyirəm o xırda məqamların üzərində bir də qalım və sizin üçün daha da aydınlaşdırım. Xatırlayırsınızsa dostlar, mən sizə təkrarlayarkən 3 mərhələdən keçəcəyinizi demişdim. Birinci mərhələ o idi ki, ümumiyyətlə, hələ dinləmək etməmişdən öncə, gələcəkdə dinləyəcəyiniz tekstdən öncə yaxşı oxumalısınız. Oradakı bütün sözlərin və cümlələrin sizə anlaşılılı olduğuna əmin olmalısınız. Əksi halda, başa düşmədiyiniz bir şey dinləməyin heç bir faydası yoxdur, dostlar. Yeri gəlmişəm, bunu bir daha vurğulayım ki, bəzi hallarda sizə yanlış informasiya verirlər ki, bugün başa düşməsən də dinləməyə davam elə, bir nöqtədən sonra düzələcək. Dostlar, düzəlməyəcək. Əgər bir insan dinlədiyini anlamırsa, o heç vaxt onun üçün faydalı ola bilməz. Yəni, siz öncə əmin olmalısınız ki, dinləyəcəyiniz tekstin, yəni skriptini götürün, oxuyun, tərcümə edin, mənasını bildiyinizə əmin olun. Ondan sonra artıq başlayacaqdıq biz dinləmə mərhələsinə. İkinci mərhələ idi bu. Yəni, eyni zamanda dinləyərək, amma əlimizdə də teksti oxuyuruq dostlar. Bu ikinci mərhələdir. Bunu niyə edirdik? Bunu edirdik ki, çünki biz tam olaraq əmin olaq ki, məsələn, bilirik ki, hər bir dilin öz melodiyası var. Sözlər necə tələffüs olunur, vurğu hara vurulur, intonasiya nə şəkildədir, heca məsələləri, ritm məsələləri ki, üçüncü mərhələdə axı biz artıq oxumayacaqdıq, dinləyərkən çaşmayaq və ilişməyək. Tam dinləmədən zövq alaq. İkinci mərhələdə diqqətli şəkildə dinləyin və oxuyun dostlar. Bu mərhələ bitəndən sonra gəldi üçüncü mərhələ. Yadınıza gəlirsə, bu mərhələdə yalnızca dinləməkdir. Və mən isə demişdim ki, dinləyərkən iki məsələyə xüsusilə diqqət edin. Birincisi ondan ibarətdir ki, var dinləmək, var eşitmək. Yəni, eşitmək nədir? Fərz edək ki, mən sizə hal-hazırda burada danışıram. Yan otaqda iki nəfər başqa dostumuz danışır. Mən əslində eşidirəm onların səslərini, lakin nə dediklərini bilmirəm. Bu dinləmə deyil artıq, bu sadəcə eşitməkdir. İngilis də buna bənzəyir dostlar. Əgər siz qulağınıza listening atarsınızsa, amma gedib tamamilə fərqli bir işlə məşğul olarsınızsa, o sizə eşitmə effekti verəcək, dinləmə yox. Dolayısıyla dinləmə konsentrasiyalı, diqqət dağınıqlı olmadan edilməlidir dostlar. Birinci bu məqamı idi. İkinci məqam isə mən sizə demişdim ki, çalışın dinləmə edərkən qrammatik analizlər aparmayın beyində. Çünki başa düşərəm buna qədər fərqli-fərqli kurslarda ola bilər ya necə deyərlər, öncələr ingilis dilini öyrənərkən qrammatika yönümlü öyrənmisiniz. Və istər-istəməz insan bir cümləyə qulaq asarkən, öyrəndiyindən fərqli bir şey işləndə avtomatik sual verir ki, axı mən belə öyrənmişdim, axı müəllim belə deyil, ona görə buna fikir verməyin dostlar. Əksinə, cümləni dinləyərkən çalışın ki, mənası sizə aydın olsun və o mənanı beyninizdə canlandırsanız, olar super. Yəni, dolayısıyla bu misalı mən həmişə verirəm. Bir balaca uşaq düşünün, 4-5 yaşında, anası ona nağıl oxuyanda o uşaq dinləyir, heç bir zaman anasına bu cür suallar vermir. Ana, orada filan şəkilçi nə idi? Fiyyətdə ki, nə bilim, nə nitki səsidir. Zatən uşaq qrammatikanı bilmir. Uşaq yalnızca mənadan sizə sual verə bilər. Məsələn, ta ki, orada div niyə belə elədi, ayı niyə belə getdi və s. Siz də bax belə dostlar, dinləyə-dinləyə çalışın, hər bir cümləni beyninizdə canlandırasınız. Bu mərhələdə bitəndən sonra artıq 4-cü mərhələ gəlirdi. Burada danışıq mərhələsidir. Yəni, mənim əslində, bugünkü mövzum bura fokuslanmalıdır ki, yadınıza gəlsə, mən sizə dinləyərkən artıq 4-cü mərhələdə həmçinin təkrarlamanızı xahiş etmişdim. Və burada sizə demişdim ki, ən gözəl üslub shadowing dediyimiz, yəni kölgə metodudur. Nədir bu? Artıq dinləmə qulağımızda ola-ola saxlamamaq şərtini onun ardınca təkrarlamaq. Lakin, dostlar, burada bir məqama xüsusilə biz diqqət etməliyik. Yəni, üzr istəyirəm, bu belə səslənməməlidir ki, tutuquşu kimi təkrarlamaq. Yəni, beynində gedirsən, deyilə onun ardınca gedirsən. Bu şəkildə təkrarlamanın çox da faydası olmayacaq. Siz başa düşməlisiniz ki, yəni, dinləyərkən və onun arxasıca təkrarlayarkən o cümlələri özünüzlə yaşamalısınız. Sanki bu cümlələrlə həqiqətən də siz ingiliscə ifadə edirsiniz. Sanki heç kimi kölgə metodudan izləmirsiniz, bu cümləri siz özünüz deyirsiniz. Bax, yalnız bu vaxtı siz hiss edəcəksiniz ki, artıq danışmağınızla növbəti mərhələyə keçir.
Mən bunu özlərimdə çoxlu təcrübələrlə sınaqdan keçirmişəm dostlar. Hər iki halda da olmuşam, ona görə bilirəm ki, birinci halda bir müddət qulağa asandan sonra ilk dəfə mən bu metodan tanış olanda çoxlu şadon gelirdim, amma xeyrini az görürdüm. Və sonradan araşdırmalar nəticəsində başa düşdüm ki, mən şadon gelərkən yalnızca bayaq dediyim məsələn tutuquşu kimi təkrarlayıram. Yəni tam da olaraq mənaya konsentrasiya ola bilmirəm. Ona görə dostlar, şadon gələndə mütləq şəkildə o cümlələri təkrarlayanda elə təkrarlayın ki, sanki bunu siz özünüz yaşayırsınız, hiss edirsiniz dostlar. Ümid edirəm bugünkü videomda sizin üçün faydalı oldu. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.